heç evdən çıxmadan pul qazanmaq mümkündür. Yojo qrupu da sizə işləmək üçün ancaq smartfon lazımdır. Axı biz 21-ci əsrdə yaşayırıq və bəzən fantastika real olur. Mən əfak internetdə gördüyüm bir elanla bu komandaya qoşuldum və peşman deyiləm. İlk ərələr güvənmədim çünki qeyri-leqal şirkətlər təkliflər də çoxudur. Sonra müəyyənləşdirib öyrəndim ki, iş rəsmidir və bütün vergilər ödənilir və mən artıq bir sahibkəram və hər gün həyatımın necə dəyişdiyini görürəm demlik bugünü və gələcəyimi düşündüyüm üçün dedim. Çünki əzvalı bunu burada reallaşdıra biləcəyimi düşündüm və yanılmadım. Kim deyir ki, evdə xanım işləyə bilməz? Mən Fidanın 23 yaşım var və mən bir övlad anasıyam. Övladımın vərləmin gələcəyi üçün burdayam və əlimdən gələni eləyəcəyəm ki, bu gələcək işıqlı olsun. Mən Yagut, 29 yaşım var. Mənim arzum çoxlu pul qazanmaq və öz biznesimi qurmaq idi. Bu işin imkanlarını gördüm və düşünmədən işə başladım. Çünki mən burada heç bir riskin və yatırımın olmadığını gördüm. Adım Səbinədir, 22 yaşım var. Ali təhsilliyəm, amma ixtisasım üzrə işləmirəm. Çünki düşünürəm ki, insan sevdiyi işi görərək pul qazanmalıdır. Sadəcə pul qazanmaq üçün işləməməlidir. Telefonla biznes quraraq gələcəyimi və mənim kimi düşünən insanların gələcəyini dəyişmək üçün burdayam. bir il öncə sərdi işçi idim, hirsliyim, özünə dəyər verə bilməyən biri. Mən ağladım ki, ya bu yola davam edəcəm ya da tam başqa istiqamətdə özümü yoxlayacağam. Və ikinci variant daha üstün oldu. Çətin olsa belə mən həyatımı dəyişdim. Yeniliklərdən qorxmayın, özünüzü inkişaf ettirin və sizindən ağrılı və real olacaq. Mənim adım Elmiradır. İndi mən hər zaman evlatlarımın yanındayam. Buna görə mən maaşlı dövətdən ayrıldım və artıq mənim bütün biznesim smartfonumda olduğu üçün Evdən çıxmadan rahat bir şəkildə bütün əməliyyatları idarə edə biliram və bu biznesi nəsildən-nəs ilə ötürmək olar. Mənim isadım Seyidədir. 20 yaşım var, tələbəyəm. Nəngəlin şəhərində yaşayıram. Əvvəllər mənim xəyalım universitetə bitirib gözəl bir geoqraf olmaqdı. Son 8 aydır ki mən Yuju qrupla çalışıram və bu zaman hərzim bütün arzularım dəyişib. Məşğul mənaslarımı dəyişdiyim üçün bu komandadayam. Adım Tünzəldir. Mən hər zaman zəhmət üçün faydalı olmaq istəmişəm. Hamandamızə gələndən sonra onlarla insanın düşüncə fərzinin dəyişməsi ilə ayrılmışam. Sərmayəsiz bizneslə məşğul olmaq hər birimizin əlindədir, əsas istəkdir. Adım Günel, 30 yaşım var, ailəliyəm, bir övladım var, ixtisasca müəlliməyəm. Bu biznesə başlayanda ətrafımdakı insanların çox söhbətdir. Evdə oturaraq necə gəlir qazanmaq olar deməsi məni məqsədimdən döndərmədi. Başladım və bacardım, çünki mən şirkətə və özümə inanırdım. Yəni səviyyəsinə qalxaraq sübut etdim ki, burada insanların həyatı dəyişir. Xarici səyahətləri xəyal edirdim. Artıq xəyallarımı yaşayıram. Yaxın zamanda şirkətin bizim üçün təminansız təşkil etdiyi xarici səyahətlərə komandamla bərabər qatılacağam. Mənim adım Arsuddur və mən musiqiçiyəm. Bu iş mənim ikinci işimdir komandaya övladıma gözəl gələcək elməy üçün qatılmışam. Həmişə istəmişəm ki, öz biznesim olsun. Mənə imkanlar haqqında danışılanda mən özümü sınamaq istədim və nəticə çox gözəldir. Mən artıq öz biznesimin sahibiyəm və uşağımın gələcəyi üçün çox rahatam. Mən də ana, evdə xanım, mirasçı anasıyam. Bu günə qədər bir çox yerlərdə çalışmışam. Amma ki, ordakı vəzifələr məni qane etməyib. Bir elan nəticəsi yoji qrupuna qoşuldum. Yaxşı ki, qoşulmuşam. İndi özümü rahat hiss edirəm, istədiyim yerdəyəm fikirlər olsun ki, həyatından razıyam. Mən isə Elnarəm və bu biznesdə artıq 1 il yarım çalışıram. Mən bura özümün və başqa insanların həyatlarını və arzularını reallaşdırmaq üçün gəlmişəm. Və yoga qrupu ilə bu mümkündür, çünki mən bunu artıq əmin olmuşam. Bizim sahibkarlardan ibarət böyük komandamız var. Biz qazanırıq, səyahət edirik və bunu insanlara öyrədirik. Bizim işinə sevdirən tərəfi odur ki, biz hər gün yeni insanlar tanıyırıq və ən ənəmlisi bizim sayəmizdə bir çoxlarının həyatı dəyişir və böyük imkanlar sahib olmalarına vəsilə oluruq. Biz heç nə satmadan evdə oturub onlayn işləyirik. Bizim iş yerimiz bizim evimizdir. Uşaqlarımızın, ailəmizin yanında. Oğum vaxtı biz özümüz seçirik. Komandaya çox insanlar gəlir, amma bizimlə qalanlar arzularına və məqsədlərinə sadiqlik etməyən insanlar olur. Biz hər zaman bir prinsipə sadiq qalırıq. Hər şeyin asan olması üçün əvvəldə çoxlu əziyyət çəkməlsə. Bizim kompaniyamız çoxtandır ki, dünya bazarında öz yerini bəli çox insanların həyatını yaxşılığa doğru dəyişir. Yuşi qrupa qoşul və həyatını bizimlə birgə dəyiş.